Şurik. Товар Шурик. Dünya kinosunda elə aktyorlar var ki, onları bir rol daha çox məşhurlaşdırır. Aleksandr Demyanenko'nun canlandırdığı Şurik obrazı kimi. Что? Что такое, дорогой? Птичку. Жалко. Görkəmli kino xadimi məhz bu rolla keçmiş SSR-də ümumxalq sevgisi qazanmışdı. Əslində isə Demyanenko'nun aktyorluq imkanları daha geniş idi. Lakin hər kəs onu Şurik gözü ilə görürdü. Aktyor bu rolu o qədər təbii oynamışdı ki, bəzən ən yaxınları belə ona əsl adını unudub Şurik deyə müraciət edirdilər. Sovet kinosunun parlaq aktyorlarından Aleksandr Demyanenko'nu Lin Film kəşf etmişdi. Ona görə də o həyatının böyük hissəsini Sankt-Peterburgla bağlayır. Məhz bu şəhər aktyora uğur və xoşbəxtlik gətirir. Demyanenko kinoda debütünü 1959-cu ildə lentə alınan Külək filmi ilə edir. Gənc inqilabçı rolunun öhdəsindən ustalıqla gəlir. Bu rol Sovet kinosundakı bütün stereotipləri qırır. Tanınmış rejissorlar Demyanenko'nu filmlərə dəvət etməyə başlayırlar. Hətta eynəyi də ona maniyə yaratmır. Əksinə, özünə məxsusluq verirdi. Dima Gori'nin karyerası filmində isə aktyor özünü canlandırır. Eynəkli, utancaq, mədəni oğlan. Həyat ona gənc yaşlarında bütün qapıları açmışdı. Özünə dair nə arzusu var idisə, hamısını qısa müddətdə reallaşdırır. Yüzə yaxın ekran işində rol alır. Ona ən böyük uğuru isə Şurik obrazı gətirir. Bu rolu aktyor həm də özünün faciəsi adlandırır. Bir qədər sonra bunun səbəbini biləcəksiniz. Rejissor Leonid Gaidai gənc tələbə haqqında film çəkmək üçün aktyor axtarışına çıxır. Onun yüzə yaxın namizədi var idi və ona təklif edirlər ki, Lin filmdə çalışan Demyanenko'nu da sınasın. Rejissor bu istedadlı aktyoru ilk baxışdan bəyənir və bundan sonra da Sovet kinosunda Şurikin epoxası başlayır. I əməliyyatı, Qafqaz əsiri, İvan Vasilyeviç peşəsini dəyişir filmləri hələ keçmiş SSR vaxtında komediya filmlərinin qızıl fonduna daxil olur. Şurikin digər macəraları da böyük tamaşaçı auditoriyası qazanır. Çox keçmədən rejissorlar maraqlı rolları bu istedadlı insandan əsirgəməyə başlayırlar. Çünki hər kəs Saşanı Şurik obrazında görürdü. Aleksandr Demyanenko həm də ən məşhur dublyaj aktyorlarından olub. Onun səsi ilə ekranlarda Ömər Şərif, Jean-Paul Belmondo, Ugo Tognazzi, Robert De Niro, Steve Buscemi, John Voight və digər məşhur aktyorlar danışırdılar. Məşhur Litva aktyoru Donatas Banyanis Mosfilmə məktub yazaraq bildirir ki, rollarını həmişə Demyanenko səsləndirsin. Tamaşaçıların üzündə təbəssüm yaratmağı bacaran sənətkar 22 avqust 1999-cu ildə 62 yaşında dünyadan köçür. Demyanenko Sankt-Peterburqda, ona uğur gətirən bu əsrarəngiz şəhərdə dəfn olur. Görkəmli aktyorun çəkildiyi filmlərin yarım əsrdən çox tarixi var. Tamaşaçılar indi də Demyanenko'nun qəhrəmanlarına böyük həvəslə baxırlar. Çünki onların hər birində aktyorun zəngin daxili dünyasından, keçmiş həyatından bir parça var. Bu da obrazların xarakterinə təbiilik verib. Məhz bunun nəticəsində Aleksandr Demyanenko sevilir və seviləcək. Günel Habil qızı, Lalə Məmmədova, Mədəniyyət Xəbərləri.